9 yanvar 2024-cü il saat 03:35-də Bakı şəhəri Xətay rayonu Yusuf Səfərov küçəsində yerləşən Respublika Perinatal Mərkəzində yanğın hadisəsi baş verib. Medikalmedia.az xəbər verir ki, yanğın Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri tərəfindən qısa müddətdə söndürülüb. Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzinin briqadaları hadisə yerinə cəlb olunub. Xəstəxananın müvafiq şöbəsində müalicə alanların təhlükəsiz şəkildə təxliyəsi həyata keçirilir. Yeni doğulmuşlar, hamil vəzahi qadınlar təhlükəsizlik tədbirləri çərçivəsində Təbbin tabeliyindəki digər tibb müəssəələrinə təxliyə olunur. İndiyədək 50-yə qədər pasiyentin təxliyəsi reallaşıb. Onların çərçivəsində yeni doğulmuşlar, hamilə vəzahi qadınlar var. Yağın nəticəsində xəsarət alan olmayıb. Bir nəfər Respublika Perinatal Mərkəzinin mühafizəçisi tüstüdən zəhərlənmə səbəbiylə klinik tibbi mərkəzin toksikologiya şöbəsinə hospitalizasiya olunub. Ona zəruri tibbi xidmət göstərilir. Təbib rəhbərliyi hadisə yerindədir. Qeyd edək ki, hazırda təxliyə prosesi davam edir. İlkin ehtimala görə yanğının səbəbi qısa qapanmadır.